Сәлем, мәйнән сүктөм. Джедрам, мен чызала. Тек MMA фитнес. Бүгін сәхәр. Алды сәхәр 10-да артык бұрда. Орда, ачық авада физики мәшкәр әлемәк істерәм. Мен әр мәшк процесіндән сәшіштер әле білмәдім. Дегін ки, бүгін орда имкан алазақ. Сәшіш әлеп, сәхәр үшін пайдашмағым. Zala demək olar ki, çatdıq. Bu girişdir. İlərdən, liftdən keçədik. 9-cu mərtəbədə yerləşir. Belə bir şkaflar var. Burada kod yazırsam, bağlıysam. Şkaf bağlıdır artıq. Dünən çəkmişdim buranı, ancaq ötəri çəkmişdim burada. Bu klubda gəlib məşq edən, bunlarla müqaviləsi olan və yaxud da ki, nevruşduqları yarışlar məşhurların şəkilləridir, belə bir stənddir. Mayweather, Tyson. Dustin Poirier. Khabib. Buradan keçib çölə idman üçün olan hissəyə keçədik. Bu tərəfdə də belə bir şey hazırlayıblar. Pay olan, hədiyə olan geyimlər, əlcəklər. Belə bir möhtəşəm qapalı zallar var. Amma mən istəyirəm çöldə məşq eləyəm bu gün. Çünki də olsa fizik hərəkətləri çöldə eləyək. Düzdür, biraz istəyir indi. Biraz yox, 1 milyon istəyir var çöldə. Gəl burada məşq eləmə. Mən o hissəni göstərmişdim sizə. Oktagon olan tərəf. Bu da onun digər tərəfidir. This one goes out to my nigga Mike Cooley. Hell yeah. Oh, he's doing ducking, heartless and mean. Mugging at 16 on the scene, watching beans bugging. Kicking up dust with the OG cheese. Every day getting paid, police. I'm a pager. Straight stressing. A fugitive migration is under question. Wanted for investigation. And even though I'm off for death, I'm a smart till I lose my breath. Motherfuckers. Every time I see the paper, I see my motherfucking trap, and they wonder why it's hard being black. Dear Lord, can you feel me?
with the subs and I got you covered. I'm busting. My brother's a runner, he pushing. Fizikin ardından çölcə döyüşü. Bugün özümüzü çox yormayaq. Axşam güləş məşqinə çağırıblar. İnşallah 6-da yenidən ikinci məşqə gələcək. Bugünlük məşqimiz qədər. İndi bir də istəyirəm dedim dənizə. Axşam məşqini kimi istirahat edeyim. Sonra 6-da axşam məşqimiz. Şubəl aqariyyə. يمكنكم من خلالها الانتقال إلى قلعة دبي. The next station is Shaba Realty. This is interchange station to Dubai Tram. Deməli düşmüşük bu qardaşların dalında. Gedirik. Ara sıra belə gözəlliklər də olur.
Bu qardaşlar da gedir dənizə, sağ olsunlar yolu. Başa sağlarlar, bir yerdə gedirik. Dəyişmə yerləri var. Burada əyin dəyişib keçirsiniz plaja, çimərliyə. Keçəndə maraqlı bir yer gördüm, indi qayıdıram otelə. Göstərmək istəyirəm, hansı sizə.